Saqqız əvəzinə gündə hil çeynəyin. Bu xəstəliklərdən xilas olun. Frigidliyi, qarşı cinsə marağı azalan, intim hissləri qaydasında olmayan cütlüklər səhər-axşam hil çeynəsələr vəziyyət müsbətə doğru dəyişəcək. Əvvəllər saqqız olmayanda insanlar nə çeynirdi? Saqqız əvəzi bitki kökləri, ədviyyatlar. Şərqdə isə hil və müxəttəbdə idi. Saraylarda şahların sevimli arvadları, kənizləri bütün günü hil çeynəyərdilər ki, nəfəsləri ətirli olsun. Hil, peyğəmbərlərin də, belə deyək, sevimli saqqız əvəzi olub. Medsinas, hili saqqız kimi çeynəməyin faydalarını təqdim edərək, sizə gün ərzində saqqız əvəzi 1-2 ədəd hil çeynəməyi məsləhət görür. Hil ağız boşluğundakı ağız suyu vəzləri və limfalar vasitəsilə qana ötürülərək toksinləri zərərsizləşdirir, detoks effekti verir, hüceyrələri cavanlaşdırır. Əhvalı olmayanlar, depressiya dolanlar da hil çeynəsə ruh halı düzələr. Hil böyrəkləri təmizləyir. Təzyiqi normallaşdırmağa yardım edir. Həm aşağı təzyiqi olanlar, həm də yuxarı təzyiqdən əziyyət çəkənlər uğurla istifadə edə bilər. Mədə sancısı, köpü, meteorizmi, həzm problemi olanlar yeməkdən sonra hil çeynəsə effekti hiss edəcək. Hildə olan maddələr qan hüceyrələrinin səviyyəsini artırdığından qan azlığı olanlara vacibdir. Ağızda iltihab, diş əti xəstəliyi, stomatit, paradontoz olanlar hili elə dərman əvəzi çeynəməlidir. Bütün ağız boşluğunu dezinfeksiya edəcək. Hil çeynəyənlər enerjili olur, zahiri gözəlliyi artır. Bunu da imamlardan tibnamə kitabında qeyd ediblər. Başınız, dişiniz ağrıyırsa dərhal hil çeynəməyə başlayın. Əsil təbii antiseptik olan hil bədənə iltihab əleyhinə, mikroblara qarşı təsir göstərir. Ona görə onu xərçəngə qarşı da kiçik qalxan hesab etmək olar. Hil çeynəyən adamın dişləri gec çürüyür, ağız qoxusu yaxşı olur, həmçinin tərinin qoxusu da yaxşılaşır. Lakin hil hamilə qadınlara, qırtlaq, udlaq şişi, hilə qarşı allergiyası, kəskin mədə-bağırsaq xorası olanlara olmaz.